Salam, hər birinizi xoş gördük. Efirdə mən Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Göyçayda uçmuş körpünün uçmasına görə generalın qardaşı saxlanılıb. İyunun 2-sində güclü sel nəticəsində Göyçay çayı üzərində avtomobil körpüsünün uçması ilə bağlı cinayət işi başlanılıb. Faktla bağlı Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, 192.2.1 küllü miqdarda ziyan vurmaqla sahibkarlıqla məşğul olma, 255 yerin təkinin qorunması və istifadə qaydalarını pozma maddələri ilə Nazim Səfəroğlu Qasımova və Nəcməddin Mikayloğlu Əliyevə ittiham elan edilib. Nəcməddin Əliyevin kimliyi ilə bağlı məlumat yayılıb. Onun Daxili İşlər Nazirliyi Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsinin sabiq rəisi polis generalı Ərziman Əliyevin qardaşı olduğu bildirilib. Azərbaycanlı məmur və oliqarxların Britaniyada kef içində yaşaması araşdırılır. 130 nəfərlik şübhəlilər siyahısı tərtib olunarkən Sunday Times-ın tərtib etdiyi reytingdən də istifadə edilib. 130 nəfərlik siyahıda adı keçən şəxslərin aktivləri dondurula bilər. Uzun illər boyu Azərbaycanda vəzifədə olaraq küllü miqdarda vəsait əldə edən bir sıra məmurların ya özləri, ya övladları Britaniya ilə bağlılığa malikdir. Onda bu ölkədə çirkli pullara qarşı sərtləşən mübarizədən onların da zərər çəkəcəkləri ehtimalının yüksək olduğunu görə bilərik. Belələri arasında hələ də vəzifədə olanlar az deyil, amma bir çoxları vəzifədən alınıb. Yayılan məlumatlara görə prezident seçkilərindən sonra postunu itirən keçmiş kənd təsərrüfatı naziri Heydər Əsədovun oğlu Asif Əsədzadə də Londonda yaşayır. 2017-ci ildə Asif Əsədzadə London küçələrində 90HO505 dövlət nömrə nişanlı Porsche ilə avtoşluq etməsi əks olunan video ilə gündəmə gəlmişdi. Xəzər Dəniz Gəmiçiliyinin sabiq rəisi Aydın Bəşirovun oğlu İlqar Bəşirov da Azərbaycanın zəngin adamları sırasına daxil edilir. İlqar Bəşirov atası kimi gəmiçilik sahəsində çalışır. Ona məxsus xeyli yükdaşıma gəmilərinin olduğu və onlardan əsasən neft daşımada istifadə olunduğu bildirilir. Dövlət Dəmir Yol İdarəsinin sabiq rəisi Arif Əskərovun oğlu Elnar Əskərzadə də Londona bağlılığı ilə tanınır. Adı ilk dəfə Azərbaycan mətbuatının gündəminə təhsil aldığı Londonda özünün əvəzinə digər bir şəxsi imtahana yollaması ilə gəlmişdi. Bunlardan əlavə, bir sıra yüksək vəzifəli məmurların övladları, ailə üzvlərinin Britaniya vətəndaşlığı aldığı bildirilir. Onların bəziləri Birləşmiş Krallıqda müxtəlif şirkətlərə rəhbərlik edirlər. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti Cahangir Əskərov ad günündə qeyri-etik hərəkət edib. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti Cahangir Əskərov qurumun 80 illik yubileyində çəkilən fotosu ilə gündəmə gəlib. Tədbirdə twist rəqsi edən Cahangir Əskərov onu çəkən şəxsə orta barmağını göstərib. Fotonu çəkən şəxsin işdən azad olunduğu bildirilir. Yubiley tədbirində Azərbaycan və dünya estradasının ulduzları çıxış ediblər. Nazir polis rəisi barədə araşdırma başlatdı. Müğənni Kərimi Qalmaqalı videosu nazirin qəzəbinə tuş gəldi. Müğənni Kərim Abbasovun polis bölməsində onun barəsində nalayiq fikir bildirən sosial şəbəkə istifadəçilərini üzr istətdirməsi və bu görüntüləri əks etdirən videonu yayması ilə bağlı araşdırmalara başlanılıb. Daxili İşlər Naziri Ramil Usubovun göstərişi ilə Binəqədi rayon polis idarəsinin 4-cü polis bölməsində araşdırmalara başlanılıb. Belə ki, bölmə rəisi Etibar Balakişiyev və kadrlarda görünən sahə müvəkkili Oruc Mirzəyev barəsində xidməti araşdırmanın aparılmasına qərar verilib. Araşdırmanın nəticəsindən asılı olaraq hər iki polis zabiti barəsində tədbir görüləcək. Qeyd edək ki, Daxili İşlər Naziri Ramil Usubovun imzaladığı müvafiq əmrlə polis idarəsi, bölməsi və digər strukturlara daxil olan qapalı yerlərə, otaqlara kamera ilə giriş qadağandır. Bundan başqa, Cinayət Prosessual Məcəlləsinə üzr istəmə və üzr istətmə hərəkətləri polisin deyil, məhkəmənin səlahiyyəti kimi təsbit edilir. Deputat Fazil Mustafanın şəkilləri zibil qutusuna vuruldu. Millət vəkilinə qarşı etirazlar var.
İki gün öncə deputat Fazil Mustafa'nın sosial şəbəkə profilində ilahiyyatçı Hacı Şahin Həsənlinin də yer aldığı videonu paylaşaraq sərt sözlər yazması xeyli inancılığını qəzəbləndirib. Bu səbəbdən ölkə dindarları Milli Məclis üzvünü boykot edib, hətta onun karikaturası hazırlanıb. Belə ki, deputat həmçinin dindarlar barədə mələşirlər kimi ağır sözlər işlədib. İnancılılar sosial şəbəkə profillərində Fazil Mustafa'ya etirazlarını bildiriblər. Bundan əlavə, Rusiya da yaşayan müsəlmanlar deputatın şəkillərini zibil qablarının üzərinə vurub. İlahiyyatçı Hacı Şahin Həsənli də öz növbəsində onun bütün dediklərinə geniş məqalə yazıb. O, deputatın İmam Hüseynə ağlamaq və mərsiyə oxumaq barədə qeyd etdiklərinə dəlil və sübutlarla cavab verməyə hazır olduğunu bildirib. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.